Hoş gördük değerli dostlarım benim. Bugün sizlere ben Ulu Borçalımızın başkeçidin Gelyan ilinin değerli oğlu Tofiq Bəxtiyarın Vətən adlı şiirini Üstad aşığımız Aşıq Nimət Qasımlının ruhani havası üstündə səsləndirirəm mənim əzlərim. Vətənimiz, Borçalımız, Azərbaycanımız, Türkiyəmiz, Türk dünyamız var olsun mənim əzlərim. Şair yazır ki, sevgili könlümün şöhrəti şanı, qarşınızda yollar açandı vətən, geniş tarlaları güllü məkanı, nurunu aləmə saçandı vətən. Küskün könülləri heysən eyləyən, qaranlıq yolları rövşən eyləyən, qanqallı düzləri gülşən eyləyən, bir kamil ustaddı, bağbandı vətən. Aləmin açılmaz siri qoynunda, deryalar dibinin dürü qoynunda, şair babaların siri qoynunda, həm dədə Qorquddu, ozandı vətən. Könlümün ən yaxın ümid yeridir, qəlbimin ən dərin sevdikləridir, sevgi sevənlərin şah əsəridir, dərdli könüllərə loğmandı vətən. Tofiqin qəlbinin intizarıdır, canlara şəfadır havası, abı, məcid minarəsi, minbər mehrabı, ibadət yeridir, imamdı vətən. İbadət yeridir, imamdı vətən. Vətənimiz bir daha var olsun. Sağ olun dostlar.